Adı familiyası nədir bunun? Sən cəmaatı qorxuzursan zəngindən, ona görə qışqırıram. Ə sənsən, ə özünsən, ə sənsən, mədəni danış. Mən seçkilərdə namizədəm, sənin haqqın yoxdur. Mən gəlmişəm təbliğat aparmağa, sən niyə soruşursan, niyə cəmaata zəng edirsən? Sən bələdiyyə sədri kimi bu prosesə qarışa bilməzsən. Erməniyə işləyən sənin kimlərdir? Bəd bax, mən namizədəm. Deputatlığa namizəd təxribat eləmir. Propaganda aparır. Mən namizədimi verməmişəm. Verilik qeydə alınmışam. Mən təbliğat aparıram. Sən bələdiyyə sədri isə gedib yol çəkməlisən. Artizan vurmalısan. Sənin nə haqqın var cəmaata zəng edib deyirsən ki, oradan namizəd gəlib, onunla niyə görüşürsünüz? Sənin nə haqqın var? Sən müdaxilə edirsən seçki prosesinə, sən mənim haqqımı pozursan, sənin bu müdaxiləni indi ölkənlə bir genə deyirək təxribat. Ay, bəd bax, təxribatı sən aparsan, bu zənginlər. Mən rəsmi qeydə alınmış seçkilərdə deputatlığa namizədəm. Mənim bu dəqiqə təbliğat dövrümdür. Mən kənd bə kənd, ev bə ev gəzim təbliğ... Sən kimsən ki, zəng edirəm buna qoşulursan, onu denir mənə. Bələdiyyə sədirsən, get kanalizasiyanı çək. Bələdiyyə sədirsən, get quyunu qaz, get artizan vur. Sən seçki prosesinə qoşula bilməzsən. Sənin haqqın yoxdur seçkiyə qoşulmağa. Sən mənim burada seçicilərimin hüququn pozursan. Sən zəng eləyib bunlara deyirsən ki, kim gəlib, niyə gəlib. İndi mən sənin haqqında məhkəməyə müraciət eləyərəm. Ay qardaş, niyə sən kəndin nəzarətçisən, kəndə gələn soruşasan? Mən namizədən, bu da mənim seçicimdir. Mən namizədən, bunlar da mənə inşallah səs verəcək. Mən gəlib bunlarla görüşürəm. Bax, xoş gəlmək belə olmur, sən zəng edib buna deyirsən ki, bu kişiyə. Neçən əvvəl yığışıb, niyə yığışıb? Sən bunları qorxuzursan axı, sən bunları qorxuzursan, bunlar da çəkinir. Sənin haqqın yoxdur buna, sənin... Qanun yol vermir buna, biləsən. Qanun sizin bu işlə müdaxiləngizi cinayət hesab edir.